Sizce Mehmet Peygamber kimdi? ne diyeyim ben? Ya kıpkırmızı. Ne vakti yaşıyor? Kaç mı? Mehmet Peygamber İslam Peygamberidir. Adı Muhammed olub, atası Abdülmüttalib olub, Ərəb olub. Sizce ne vaxt yaşayır Muhammed Peygamber? Muhammed Peygamberin yaşadığı illər, belə deyək də, biz hicri tarixindən götürürük. Ərəblərdə belə bir şey var idi ki, onlar əsas hadisələri tuturdular. Məsələn, fil hadisəsi olmuşdu, onlar fil hadisəsindən sonra öncə deyə tarixləri yönləndirirlər. Bizim təqvimlə onu mən bilmirəm, yalan deyirəm. Muhammed Peygamber Allah'ın yolladığı sonuncu rəsul. Sizcə neçənci illərdir yaşayıb, nə vaxt yaşayıb o? O, min... O, şey orasını bilmirəm, 1400. Çox musa əsrini deyə bilərsiniz? Əsrini deyəndə birinci, ikinci əsrini deyəndə, nə bilim. Dinlə bağlıdır. Nənə? Dinlə, dinlə. Dinimizə qurban olub. Verəyin sualı. Bir sual verəcək. Başım açıq olmasın. Elə bir çat. Televizor istəyirsiniz? Yox, heç birini istəyirəm. Məhəmməd Peyğəmbər Peyğəmbərdir də. Nə vaxt yaşayıb? Bilmirəm, ey valla. Xəyş edəm, təkməsəz, mən gəl. Peyğəmbərimiz necə? Nə vaxt yaşayıb? Nə vaxt yaşayıb deyəndə ki, o keçmişdə yaşayıb da, belə deyəm. Tarix, əsr, yadınızda qalmayıb? Yox. Məhəmməd Peyğəmbər bizim imamımızdır, Peyğəmbərimizdir. Nə vaxt yaşayıb? Vallahi bilmirəm, yadımdan çıxır. Muhammed Peygamber, Peygamber dediniz də. Sonuncu Peygamber. Sizcə o nə vaxt yaşayıb? 571-ci ildə.